Var. Bugün ben size İngiliz dilinden Ramin Rızaev'in testinden olan isim durmasının izahını vermek istiyorum. Hansı ki isim durmasında tutum bildiren isimler vardı ki uşaqlar bunları hemşire çalıştırırdı. Çünkü o sayılmayan isimlere daha çok tutum bildiren isimlerden istifade etse onu cevablandırmak olur. Mesela diyelim ki 1 stekan süt deyirəm veya 5 stekan süt deyirəm. 5 stekan süt deyəndə olacaq sayı klasik olmuyor. Burada sözü yok. Tekrarı canlandıracağız ve bu tutum bildiren isimler. Gəlin baxaq testin izahına. Birinciye verilir 25'e baxaq. A glass of milk, bir stəkan süt, a pair of trousers, a barrel of oil. Barrel çəllək deməkdir. A pair cüt deməkdir. Glass isə stəkan deməkdir. Stəkanda süt olur. Gəlin baxaq. Stəkanda süt olur. Cüt yağ ola bilməz, şalvar olacaq. A pair of trousers. A barrel of oil isə bir çəllək yağ. 3 C. Demək doğru cavab 1 A, 2 B, 3 C. 26'ya baxaq. A box of bir qutu, a piece of bir parça, a jar of bir banka. A box of chocolate, bir qutu şokolad. A piece of paper, bir parça kağız, bir hissə kağız. A jar of honey, bir banka, bal. Demək doğru cavab 1, C, 2, A və 3, B. Doğru cavab D variantı olacaq burada. Gəldik 27-yə. Yenə tutum bildirənlərə baxırıq. A piece of, bir parça, qeyd eləyin. A pair of, bir cüt. A bunch of, bir buket deməkdir. A piece of chalk, bir parça təbaşir. A pair of gloves, bir cüt əlcək. A bunch of flowers, bir dəstə gül. Demək doğru cavab 1, B, 2. 1, B, 2, A, 3, C, Y variantıdır doğru cavab. Baxaq. 28-də 1 kilo 1 kilo deməkdir. 1 kilo 1 kilo, a cup of bir fincan, a bottle of bir butulka deməkdir. A varsa 1 deməkdir uşaqlar, yadınızda qalsın. Məsələn 1 kilo ət, 1 kilo of meat, a cup of tea uyğunluq elə gözlənilmişdir. A bottle of lemonad, bir butulka limonat. Doğru cavab 1 A, 2 B, 3 C. Doğru cavab A bəndidir. 29-a baxaq, yenə eyni mənanı gətirir, çıxarır. A bunch of, bir buket demişdim. Bir buket, bir salxım, daha çox salxım, burada salxım mənasını verəcək. Bir salxım üzüm, a bunch of grapes, bir C. 2-də a piece of sugar, 2 A. A piece of metal, sorry, a piece of metal, a bunch of grapes. Bir salxım üzüm, a piece of metal, bir parça metal, a lump of sugar, bir tikə qənd. Demək doğru cavab 1 C, 2 B, 3 A. Doğru cavab B bəndə olacaq. Gəldik 30-a. 30-da a plate of bir boş qab, a glass of bir stəkan, a sack of bir kisə deməkdir. Bir kisə un ola bilər. A sack of flour, təbii ki, sözlərin mənası da bizə lazım olacaq uşaqlar. Ona görə hər dəfə yeni sözlər, yeni dərslər keçəndə sözləri mütləq qeyd kitabçalarınıza alın. A sack of flour, bir kisə un. A plate of porridge, bir boş qab sıyıq. A glass of water, bir stəkan su. Doğru cavab 1 B, 2 C, 3 A, B variantı. 31-ə baxıraq. A basket of, bir səbət. A piece of, bir hissə. A jar of, bir banka. Bir banka mürəbbə ola bilər. A jar of jam, a piece of paper, bayaq ki ifadələrdə qabağımıza çıxmışdı. Bir səbət dalma ola bilər. A basket of apples. 1 B, 2 A, 3 C. Doğru cavab Y bəndi olacaq. Gəlin 32-yə baxaq uşaqlar. A pair of, bir cüt. A loaf of, bir kümbə deməkdir. A box of, bir qutu deməkdir. A pair of earrings, sırğa, bir adı. A loaf of bread, bir kümbə çörək. A box of oranges, a box of oranges, bir qutu portağal olacaq. Gəlin baxaq variantlara. Bir yeşik portağal. Variantlara baxaq.
A pair of earrings, a loaf of bread and a box of oranges. 1A, 2C, 3B. Doğru cevap C variant olacaq. Bu qədər uşaqlar. Hələ ki dərsimizin izahının aşağıda rəy bölməsində qalan testləri atacağım. Onları da siz özünüz işləyib altda rəy bölməsinə göndərib cavablarını əldə edə bilərsiniz. Sağ olun. Mama, kim var? Ha, yaxşı, geçecek. Elə belə yıxdım. Yox hələ.